Salam. Səsim aydın gəlir mənim? Səyim aydın gəlir. Məllim, tuval zəng eləmişdi, dedi mən biraz dərsə gecikəcəm. Necə, necə? Tuval zəng eləyib, dedi ki, mən biraz dərsə gecikəcəm. Digər yoldaşlarınız niyə qoşulmur? Qoşulacaqlar. Məlim deyəsən qoşula bilmirlər. Niyə? Bilmirəm.
Tural. Güney. Burada. Nazim. Müəllim, Nazimin çimsinde problem var. Haradasa indi universitetdən göndersinler, 20 dəqiqə falan deyiblər, göndəriləcək, qoşulacaq indi. Sənim. Burada. Nur. Burada. Helali. Yusif. Gülare. Gülare. Fatime. Fatime. Solmaz. Rahide. Davud. Burada mı? Zehra. Burada mı? Evde. Evde. Burada. İlk olarak her birinizin yeni ders semestrini təbrik edirəm. Demek ümumi məlumat verin ki, bu semestr sizden 1, 2, 3, 4 dersimiz olacaq. Bunlar elmin fəlsəfəsi, genderin fəlsəfə problemleri, fəlsəfə və elm metodologiyası və hal-hazırda keçdiyimiz müasir fəlsəfə, şərq və qərb özünə məxsus olan fənlər olacaq. Və keçən semestrdən fərqli olaraq bu semestr force major situasiya olmasa, yəni müharibə və yaxud ölkədən internetin kəsilməsi olmasa, yəni universitetin tələbi bundan ibarət ki, maksimal dərəcədə ciddi şəkildə keçiriləcək dərslər, yəni ənənəvi qaydada olduğu kimi və dərslərə təxminən 5 dəqiqədən çox gec girənlər artıq qayıb olacaqlar, yəni bu məsələlərə nəzarət olunacaq universitet tərəfindən. Ona görə çalışın ki, dərslərdə aktiv şəkildə iştirak eləyəsiniz, vaxtı-vaxtında iştirak eləyəsiniz və eyni zamanda dərslərə hazırlaşmağa da çalışın. Çünki dərslərə hazırlaşmağa da çalışın. Çünki yəni qiymətlər artıq ənənəvi şəkildə olduğu kimi yazılacaq və mən də davamiyyəti yoxlayanda cavab verin ki, burada heç kimə qayıb düşməsin. Yaxşı. Keçək indi isə ilk mövzumuza. Kimdir dərsi olan? Fatime de burada. Demek kayıp yazdığım şəxslər deyim. Tural, Nazim, Xəyalə, Yusif, Solmaz, Rahide. Mənim Rahide deyim. Mənim ben buraya geldim. İki Solmaz gözdə mən deyirəm. Eşdirəm. Həbbə eşdirəm. Mənim Rahide de iki deyik yapar ol göndərlər girir. Yaxşı. Demek ki, biz dersimize başlayaq elə isə vaxt itirməmək üçün, çünki belə deyək, müəyyən qədər geniş mövzudur və qeyd eləmək lazımdır ki, ümumiyyətlə dərsimizin əvvəlində bu mövzu nə haqqındadır, predmetimiz nə haqqındadır? Yəni, müasir fəlsəfə və bundan sonra da hələ şərq və qərb özünə məxsusluğu gəlir. Bu nə deməkdir? Nəyi ehtiva edir özündə? Hansı mənanı daşıyır? Yəni, bu fən çərçivəsində biz müasir fəlsəfə 19-cu əsrin ikinci yarısından başlayaraq bugünə qədər olan müxtəlif fəlsəfi ənənələr haqqında danışacaq. Lakin sadəcə, misal üçün, yeni dövr fəlsəfəsini siz necə keçmişsiniz? Ayrı-ayrılıqda hansısa filosoflar haqqında danışmışsınız da, belə deyim, misal üçün, bir dəfə Diderot haqqında danışmışsınız, bir dəfə Descartes haqqında danışmışsınız və s. Və yaxud antik Yunan fəlsəfəsində. Yəni, hər dəfə ayrı-ayrı filosofu geniş şəkildə öyrənmişsiniz. Bu fəndə isə bir qədər başqa məzmun nəzərdə tutulur. Yəni, burada biz ilk olaraq bir neçə filosofu öyrənəcəyik, bir neçə filosofun yaradıcılığına geniş şəkildə nəzər salmağa çalışacaq. Daha sonra isə bu filosofların şərqdə
və eyni zamanda Avropada yaşayan digər filosoflarla müqayisəsini həyata keçirəcəyik. Məsələn, Freud ilə Jung'un psixoanaliz təlimini, misal üçün Hindistan və yaxud da ki, Çində mövcud olan, misal üçün Hindistandakı Veda təlimindən və yaxud da Jung'u Budizm təlimindən müqayisə edəcəyik. Və yaxud da ki, Çin filosofu Feng Yulan'ın yaradıcılığında Konfusilik, Neokonfusilik və digər kimi məsələlərdən bəhs edəcəyik. Yəni, çox geniş bir dərsdir və həm şərqin, həm də qərbin müasir fəlsəfəsinin əsas simalarını özündə əks etdirən bir mövzudur. O cümlədən biz bu dərsimizdə həmçinin Azərbaycandan bir sıra belə deyək, fikir adamlarından Avropa filosoflarla, mütəfəkkirlərlə müqayisəsinə yata keçirəcəyik və düz saatlar müəyyən qədər azalır fəndimizdə. Yəni 90 saatdır bu fən 60-larda qədər azaldılıb. Ona görə müəyyən mühazirələri birləşdirmək lazım gələcək ki, ən vacib mühazirələri keçə bilək. Amma yenə də çalışacaq ki, misal üçün Sartre-la, Cəfər Cabbar-la və yaxud da ki, Höte ilə Cavidin və onun İblis obrazı ilə Höte'nin Faust obrazının müqayisəsinə yata keçirək. Və yaxud da ki, Azərbaycan filosofu Sürəvərdi ilə Kant və Hegelin müqayisəsini aparaq. Bütün bunlar, yəni, belə deyək, fənnin gedişatında müəyyən olunacaq bu məsələlər. Və ilk mövzumuz isə, və burada, yəni, belə deyək, ifadə eləmək üçün bir termin daxil eləməli. Yəni, birinci növbədə ilə birinci mühazirəmizin adı belə adlanır ki, tarixi fəlsəfi idrakin metodologiyasının strukturunda komparativist yanaşmanın yeri. Əvvəlcə bu mühazirənin adını izah eləyək, ondan sonra artıq onun məzmununa keçid alaq. Bu tarixi fəlsəfi idrakin metodologiyasının strukturu, əvvəlcə bu anlayışı izah etməyəcək göstərək, tarixi fəlsəfi idrak nə deməkdir? Yəni, biz fəlsəfə tarixini sizlə ancaq klassik Alman fəlsəfəsini keçmişik. Bu isə keçən semestrdə onlayn dərslərin yeni tətbiq olmağa başladığı bir dövrə təsadüf elədi. Əlbəttə ki, yəqin ki, keyfiyyət halı indikinə dəfələrlə aşağı idi və qeyd eləmək lazımdır ki, ümumiyyətlə fəlsəfə tarixində istənilən fəlsəfi ideya, istənilən filosofun yaradıcılığı tarixi fəlsəfi xarakteri daşıyır. Bu nə deməkdir? Yəni, istənilən filosofun yaradıcılığı, istənilən fəlsəfi məktəbin belə deyək, məzmunu, mahiyyəti onun yarandığı dövrlə bilavasitə əlaqədardır. Yəni, Hegelin dili ilə desək, fəlsəfə mədəniyyətin ruhunun daşıyıcısıdır. Öz dövrünün, mədəniyyətinin, belə deyək, daşıyıcısıdır. Və bu mənaya gəlir ki, istənilən fəlsəfi ideya, istənilən fəlsəfi cərəyan, istənilən fəlsəfi istiqamət və s. bunlar hamısı öz növbəsində öz yarandıqları dövrlə bilavasitə və ayrılmaz şəkildə əlaqəlidirlər. Yəni, heç bir fəlsəfi məktəbin, filosofun yaradıcılığı onun dövrü kontekstindən kənarda mövcud ola bilmir. Və əgər biz hər hansı bir filosofun yaradıcılığını qiymətləndirəndə bu cür qiymətləndirməsək, məsəl üçün, Fales haqqında danışıq və deyirik ki, Fales necə də axmaq insan olub, hər şeyin əsasında suyu götürüb, bugün gün kimi bəllidir ki, yəni belə bir şey ola bilməz, bu cəfəngiyyatda nağıldır. Amma nəzərə almırıq ki, bunu danışarkən, belə bir iddia irəli sürərkən, Fales'in yaşadığı dönəmdə Fales, belə deyək, buzqıran gəmi kimi, yəni sakit okyanda buzqıran gəmi kimi, daha doğrusu şimal buzlu okyanda buzqıran gəmi kimi ilk yolu açır. İdraka dair ilk yolu açır. İlk dəfə elmi, belə deyək, üsullarla dünyanı dərk eləməyə cəhd göstərir. Və bunun da nəticəsində ay tutulması, günəş tutulması haqqında proqnozlar verə bilir və digər bir sıra elmi nailiyyətlər əldə edir. Fales teoremi bugün də hələ riyaziyyatda, həndəsədə öz aktuallığını qoruyub saxlayır bildiyimiz kimi. Yəni, buna görə də istənilən fəlsəfi məktəb, istənilən filosofun yaradıcılığı öz dövrü ilə bilavasitə əlaqədardır. Yəni, bu demək ki, həmin dövrdə, həmin şəxsin yaşadığı mühitdə, cəmiyyətdə hansı münasibətlər, hansı maddi münasibətlər mövcud olursa, həmin maddi münasibətlər bilavasitə cəmiyyətin digər sferalarına, digər sahələrinə təsir göstərir ki, fəlsəfə də onlardan biridir. Və qeyd edə bilərik ki, bununla əlaqədar olaraq, yəni bu günləri Azərbaycanda yaranan fəlsəfə əgər varsa, yəni bu da öz növbəsində öz dövrünün xüsusiyyətlərini əks etdirəcək. Necə ki, 20-ci əsrdə yaranan fəlsəfə öz dövrünün xüsusiyyətlərini əks etdirir, 16-cı əsrdə yaranan Azərbaycan fəlsəfəsi və yaxud da ki, dünya fəlsəfəsi öz dövrünün xüsusiyyətlərini əks etdirir və s. Yəni bu mənada
Hər bir fəlsəfi ideya öz dövrünün güzgüsü kimi tərəfimizdən nəzərdən keçirilə bilər. Və qeyd edə bilərik ki, yəni, bu fəlsəfi tarixi və yaxud tarixi fəlsəfi idrak o mənaya gəlir ki, yəni, biz fəlsəfəni məhz bu formada dərk edirik. Tarixi fəlsəfi idrak vasitəsilə. Yəni, düzgün şəkildə qiymətləndirmək istəyiriksə, düzgün şəkildə başa düşmək istəyiriksə, yəni, misal üçün, nəyə görə məktəbdə öyrəndiyimiz fizika, kimya, biologiya və digər fənlərlə bağlı olan şeylərin bir çoxu yadımızda deyil. Ona görə ki, bunların bir çoxunu biz qiymət almaq üçün əzbərləyirdik. İndi reallığa qalsa, əlbəttə ki, Azərbaycanın bəzi bölgələrində, bəzi yerlərində ümumiyyətlə insanlar artıq müəyyən bir sinifdən sonra hansı qrupa gedəcəyini müəyyənləşdirib fənləri oxumurlar. Amma ümumiyyətlə, yəni, bütün fənləri oxumağa cəhd edən şəxslər, qiymət almağa çalışan şəxslər adətən əzbərləyirlər və danlı olaraq da bizdə belə bir söz mövcuddur ki, təkrar biliyin anasıdır və bu əslində çox səhv bir fikirdir. Təkrar biliyin anası yox, analığı ola bilər. Çünki nəyə görə analığı? Çünki analıq övladına pis davranır desən və biz də danlı olaraq təkrar eləməyə cəhd göstərəndə məktəb dərsini oxuyan zaman əgər o vaxta qayıtsaq, yəni nəyisə yadımızda saxlamaq üçün danlı olaraq oxuyurduq onu. Və bunun da nəticəsində əzbərləyib gedib qiymət dağıdıq, amma semestrin sonunda və yaxud da ki, dərs yarımının sonunda oxuduqlarımızın demək olar hamısı yadımızdan çıxırdı. Niyə? Çünki özümüz üçün bunu dərk edərək öyrənmirdik və niyə sualını vermirdik. Bu bizim yox, daha çox təhsil sisteminin bütövlükdə problemidir ki, tənqidi təfəkkür əlbəttə inkişaf elətdirilmir, tələbədən müstəqil şəkildə analiz etmək qabiliyyəti tələb olunmur. Buna görə də əlbəttə yəni, təhsil sistemi bilavasitə yetişdirdiyi fərdlər də bu cür tənqidi təfəkkürə malik olmurlar və buna görə də yəni belə deyək fəlsəfə nöqteyi nəzərinə yanaşdıqda biz hər hansı bir fəlsəfi ideyanı filosof başa düşmək istəyiriksə və oxuduqlarımızı yadda saxlamaq istəyiriksə ilk növbədə başa düşməliyik ki o filosof hansı suallara cavab tapmağa çalışırdı. Onunla rahat edən məsələlər nələrdən ibarət idi? Bu hansı ziddiyyətləri öz yaşadığı dövrdə cəmiyyətdə, idrakda, mədəniyyətdə mövzu olan hansı ziddiyyətləri həll eləməyə, hansı suallara cavab tapmağa çalışırdı və niyə bunu edirdi? Həmin dövrün şərtləri nələrdən ibarət idi? Məhz bunu başa düşdükdən sonra, yəni mümkün deyil ki, biz belə deyək, bu nüansları unudaq qısa müddət ərzində. Çünki artıq bu bizim üçün anlaşılan bir məsələ olacaq. Yəni, təbii hala gələcək. Təbii hala gələcək ki, Hegel, Kant və yaxud digər filosoflar, Alman filosofları öz yaşadıqları dövrə uyğun olaraq müəyyən ideyalar irəli sürürlər. Məsələn, biz yeriyəndə heç vaxt yerdiyimiz barəsində düşünmürük. Yəni, addım atmamışdan əvvəl düşünmürük ki, bu addımı görəsən düz atırıq, səhv atırıq. Yəni, artıq bu bizim üçün mexaniki hala gəlib. Sadəcə olaraq, əslində bu mexaniki deyil, beynimiz bu hərəkəti avtomatik hala gətirib deyə artıq. Yəni, biz heç vaxt bu barədə düşünmürük. Yaxud hər dəfə yeməyi necə yeməyin qaydaları haqqında yarım saat düşünmürük ki, görəsən bu yeməyi necə yemək olar və yaxud qapını necə açmaq olar. Çünki bunlar bizim üçün adət olunmuş hala gəlib. Və eyni ilə də, əgər, belə deyək, fəlsəfədə də qarşımızda duran filosofların mahiyyətini anlamağa çalışdıq. Sadəcə əzbərləməyə yox, onların niyə bu ideyaları irəli sürdüyünü, hansı suallara cavab verməyə çalışdığını başa düşsək, fəlsəfə də bizim üçün çox asan başa düşülən bir hala gəlib çatacaq və yəni belə çətinliklər yaratmayacaq indi sizin qrupda olduğu kimi. Və tarixi fəlsəfi idraki metodologiyasının strukturu. Metodologiya nə demək? Yəni biz tarixi fəlsəfi idraki hansı üsullarla hansı üsulları, hansı yanaşmaları tətbiq eləməklə öyrəndik. Bunu ilk növbədə aydınlaşdırmağa çalışdıq və bunun quruluşu üzərinə, yəni o çoxlu sayda müxtəlif vasitələrin strukturu, quruluşu, onların cəmi üzərində biz komparativist yanaşırıq. Komparativist müqayisəli yanaşma deməkdir. Yəni, bir filosofu digər filosofla, bir məktəbi digər məktəblə müqayisə eləməyi nəzərdə tutur özündə. Buna komparativistika deyirlər. Fəlsəfi komparativistika müxtəlif fəlsəfi ideyaların, cəryanların, istiqamətlərin və filosofların yaradıcılığının müqayisəsi anlamına gəlir. Yəni, fəlsəfi komparativistika budur. Və bizim də fənnimiz, müasir fəlsəfə, şərq və qərb özünə məxsusluğu məhz bu, belə deyək, yanaşma üzərində qurulacaq. Yəni, biz filosofları öyrənməyə və onları müqayisəli şəkildə dərk etməyə çalışacaq ki, müxtəlif belə deyək, mədəniyyətlərin tərkib hissəsi olan, müxtəlif dövrlərin tərkib hissəsi olan filosofları bir-biri ilə əlaqədə başa düşək, anlayaq və bunu da üzərindən belə deyək,
daha rasional şəkildə öz fikirlərimizi və həmin filozofların fikirlərini izah eləməyə nail ola bilək. Və qeyd eləmək lazımdır ki, dünya tarixi fəlsəfi artıq müalicəmizə başlayırıq adından keçərək qeyd edə bilərik ki, dünya tarixi fəlsəfi prosesinin öz inkişaf yolundakı təhlilinə müqayisəli yanaşma ən azı iki məqam nəzərə alınmaqla düzgün şəkildə həyata keçirilə bilər. Yəni, əgər biz belə deyək də, buna qədər bəşəriyyətin keçdiyi tarixi fəlsəfi prosesi anlamaq istəyiriksə, məhz iki əsas məqama diqqət eləməyi, yəni xüsusən də müqayisəli şəkildə bunu eləməyə çalışırsa, iki məqama diqqət eləməyə çalışmalıyıq. Bunlardan birincisi, tarixi fəlsəfi biliklər kontekstində, yəni tarixi fəlsəfi biliklər sözü hər dəfə o mənaya gəlir ki, yəni hər bir fəlsəfi fikir öz müəyyən bir tarixi dövrün, müəyyən bir epoxanın, müəyyən bir zamanın ruhunu, mədəniyyətini əks etdirir. Buna görə tarixi fəlsəfi bilik sözünü istifadə edir. Yəni, hər bir fəlsəfi bilik müəyyən bir tarixi şəraitlə əlaqədardır. Onun kontekstində nəzərdən keçirilir. Və tarixi fəlsəfi biliklər kontekstində, tarixi fəlsəfi biliklər müstəvisində müqayisəli yanaşma, yəni komparativist yanaşma fəlsəfə sahəsində özünə məxsus o, belə deyək, ümumi elmi müqayisəli tarixin metodun bir hissəsidir. Yəni, çoxlu sayda müxtəlif metodlar var müqayisə üçün, müqayisəli tarixi yanaşmalar mövcuddur və onlardan da biri komparativist yanaşmadır, yəni müqayisəli yanaşmadır. İkinci məqam nədən ibarətdir? Tarixi fəlsəfi bilik metodologiyasının strukturunda, quruluşunda müqayisəli yanaşma, tarixi fəlsəfi, belə deyək, elmin tarixi fəlsəfi sahələri müstəqil bir bölməsi kimi nə zamana, nə də mənaya görə müqayisəli nəzəriyyə ilə eyni deyil. Yəni, komparativist fəlsəfə ilə ümumiyyətlə komparativistika eyni şeylər deyil. Yəni, komparativist yanaşma komparativist fəlsəfə ilə eyniləşdirilməməlidir, belə deyək. Əvvəlcə gəlin birinci bəndə, yəni komparativist yanaşmanın ümumiyyətlə belə deyək, tarixi müqayisəli metodun tərkib hissələrindən biri olmasına daha geniş şəkildə nəzər salaq görək, bu hansı mənanı ifadə edir. Və bir qayda olaraq biz belə deyək, tarixi fəlsəfi tarixi müqayisəli metod deyəndə nə başa düşürük? Burada söhbət elə bir elmi metoddan gedir ki, onun kömək ilə biz tarixi hadisələrin müəyyən fərqlərini, müəyyən oxşarlıqlarını və yaxud iki hadisənin bir-birinə münasibətini müəyyənləşdirməyə nail ola bilirik. Və əgər biz dünya fəlsəfəsinin tarixinə, dünyaya fikir tarixinin özünə nəzər salsaq, görə bilərik ki, hətta artıq qədim dünya fəlsəfəsində bu izləri tapmağımız mümkündür. Və ümumiyyətlə, bu yanaşmaları belə ümumiləşdirmək olar ki, ilk növbədə müqayisə etmənin, yəni biz müqayisə haqqında danışıq ki, filosoflar qədim dövrlərdən etibarən müqayisə həyata keçirirdilər. Qədim dövrün, hətta antik dövrün filosofları, qədim dünyanın filosofları Yunanistanda olsun, Hindistanda olsun, Çində olsun, özləri çalışırdılar ki, öz fəlsəfi ideyalarını digər filosoflarla müqayisə eləsinlər və qeyd edə bilərik ki, burada müqayisə proseduru xüsusilə ilk növbədə müqayisə olunan filosofların ideyaları arasındakı məna fərqinə yönəldilirdi. Yəni, məqsəd mənalar arasındakı fərqi ortaya çıxarmaqdır. Misal üçün, Aristotel Platonu tənqid edərkən, Platonun dünyaya verdiyi məna ilə özünün dünyaya verdiyi mənanı, yəni özünün dünyanın necə başa düşdüyünü müqayisə edir. Və eyni zamanda yəni bütün tənqidlər hansısa mənada müqayisə kimi qiymətləndirilə bilər fəlsəfi müstəvisində. Çünki belə olduğu təqdirdə tənqid edərkən nəyəsə nəzərən tənqid edirsən və bu öz növbəsində müəyyən bir müqayisə elementini özündə daşıyır. Və bu tezisi başa düşmək üçün biz müxtəlif gəlin, belə deyək, nümunələrə nəzər salaq. Bir qədim Çin fəlsəfəsindən nümunəyə nəzər salaq. Eyni zamanda da antik fəlsəfədən də, antik Yunan fəlsəfəsindən də bir nümunəyə nəzər salaq. Məsələn, qədim Çin fəlsəfəsində
müqayisəli tarixi metodun konseptual tərəfi, yəni məntiqi metodoloji tərəfi nədən ibarət edir? Biz görə bilərik ki, gec Moistlər, Moizm nəzəriyyəsini əgər xatırlayırsa, qədim Çində belə bir məktəb var idi, Moistlər məktəbi. Bu Moistlərin də özlərinin gec Moistlər, yəni sonrakı Moistlər, bir var əvvəlki Moistlər, bir də var daha sonra yaşayıb yaradan Moistlər, onlara gec Moistlər deyirlər. Uzaq Şərq fəlsəfəsində bildiyim qədərlə bu barədə keçmişsiniz. Və bu Moistlər, belə deyək, qədim Çin fəlsəfəsində öz baxışlarının müqayisəsi baxımından önəmli bir addım atırlar. Və onların ideyaları ilə biz Aristotelin ideyaları arasında bu cümlədən də qədim Hindistanda yaşayıb yaradan Nyaya məktəbi xatırlayırsa, Hindistanda da 9 əsas fəlsəfi məktəb var idi. Bunlardan 6-sı ortodoksal, 3-ü qeyri-ortodoksal idi. Nyaya məktəbi də ortodoksal məktəblərdən biri idi, sayılırdı. Yəni ortodoksal nə mənədə Veda mətnlərinə tənqidi yanaşmadan onun belə deyək mətnlərini olduğu kimi qəbul eləməyə üstünlük verən bir məktəb idi və Nyaya məktəbi ilə Aristotel məktəbi arasında biz gec Moistlərin yazıb yaratdıqları ideyalar arasında, mənalar arasında müəyyən bir oxşarlıqlar görə bilirik. Və bizi burada xüsusən gec Moistlərin müqayisə anlayışını istifadə etməsi, yəni onlar müqayisə sözünü hansı mənada başa düşürlər, bu maraqlandırır. Və onlar müxtəlif predmetlərin, müxtəlif əşyaların cinsi oxşarlığı, yəni növ oxşarlığı belə deyək, buna əsaslanaraq hesab edirdilər ki, indi bütün predmetlər arasındakı bu cür oxşarlığı, cins oxşarlığını, yəni predmetlərin cinsinin müəyyənləşdirilməsi əsasında artıq digər sözlərlə əlaqədar olan yanılmalardan qaçmaq mümkündür. Yəni bunun nəticəsində biz əşyaları düzgün adlandıra biləcəyik və bu da beynimizdə ziddiyyətlərin yaranmasının qarşısını alacaq. Və buna görə də biz həmişə ən çətin, belə deyək, ən çətin hallarda belə, ən çətin situasiyalarda belə düzgün mühakimələr yürüdə biləcəyik. Yəni hər şey bizim predmetləri düzgün şəkildə adlandıraraq onlar arasındakı oxşarlığı düzgün şəkildə müəyyənləşdirməyimizlə əlaqədardır onların fikrincə. Və gec Moistlər, belə deyək, oxşarlıqların müəyyənləşdirilməsinə aşırı dərəcədə bağlılıqla əlaqədar müəyyən bir təhlükənin olduğuna dair də xəbərdarlıq edirdilər. Yəni, qeyd edirdilər ki, biz müqayisə həyata keçirərkən bu heç də o demək deyil ki, istənilən predməti istənilən predmətlə müqayisə eləməliyik, ağlımıza batan olan hər şeyi müqayisə predmətlə çevirməliyik, əksinə. Onlar qeyd edirdilər ki, biz yalnız həqiqi biliyi əldə etməyə şərait yaradan imkan verən müxtəlif predmetlərin müqayisəsini həyata keçirərək onlar arasında oxşarlıqları müəyyənləşdirməyə çalışırıq və bu nöqtəyi nəzərdən çıxış eləməklə onlar belə qənaətə gəldilər ki, müxtəlif cinslərə aid olan əşyalar bir-birinə qarşı qoyula bilməz, müqayisə oluna bilməz və belə deyək, müqayisənin özünün hüdudları mövcuddur və gec Moistlər məhz müqayisənin həyata keçirilməsi üçün müəyyən bir tipologiyada irəli sürürdülər. Bu tipologiya nədən ibarətdir? Onlar deyirdilər ki, ağlabatan və ağlabatmayan, yəni məntiqli və qeyri-məntiqi müqayisə tipologiyası mövcudur, müqayisə növü mövcuddur. Məsələn, onlar qeyd edirlər ki, camışla atın müqayisəsi ağlabatan deyil, məntiqi deyil. Və demək, kanuna dair aydınlaşdırmada onlar belə bir mətn yazırlar ki, istifadə edirlər ki, ağla batmayan qeyri-məntiqi müqayisə nəyə misal göstərmək mümkündür? Baxmayaraq ki, camış və yaxud da ki, bizonla at bir-birindən ilk növbədə fərqlənirlər, amma buna baxmayaraq onların fərqi heç də camışın dişləri, atın isə quyruğu olmasında deyil. İddia eləmək mümkün deyil ki, camış heç də at deyil. Niyə? Ona görə ki, camışın da quyruğu var, atın da dişləri var. Yəni, müqayisə edərkən elə məqamları müqayisə eləmək lazımdır ki, bu məqamlar bir-birinə uyğun gəlsinlər. Yəni, biz əgər camışın at olmadığını iddia eləmək istəyiriksə,
Elə məqamları gətirməliyik ki, burada, məsələn, Danuşun tutaq ki, boynuzu var, atın isə yoxdur. Bax, bu onlar arasındakı həqiqi bir fərqdir. Amma onlar arasındakı qeyri-məntiqi fərqlərin müəyyənləşdirilməsi, bunun əsasında müqayisənin aparılması, əlbəttə ki, o qədər də ağlabatan görünmür. Və bu cür mühakimə çox məntiqsiz olsa da, ilk növbədə insanlar məhz bu cür müqayisələrə üstünlük verirlər və beləliklə də biz belə deyək, camışı bu mənada qeyri camışlar dəstəsinə dair edə bilərik. Əgər qeyri məntiqi yanaşma ilə yanaşsaq və eyni zamanda əksi də baş verə bilər. Yəni, buna görə də söhbət ilk növbədə müqayisə həyata keçirərkən düzgün müqayisə metodlarının tapılmasından gedir və düzgün xassələrin, düzgün nüansların müqayisə edilməsini buna aid edə bilərik. Və gez moistlər o cümlədən müqayisə ifadəsinin altında predmetlərdə mövcud olan, yəni predmetlər sinifində mövcud olan oxşarlıqları və fərqləri nəzərdə tuturlar. Oxşarlıq bəzən bərabərlik də ola bilərdi. Yəni, o qədər oxşar ola bilər ki, bəzən hansısa anlayışlar, hansısa xüsusiyyətlər, onlar eynilik də təşkil edə bilərlər əlbəttə, bu da istisna deyil. Və bir qayda olaraq gez moistlər zəhd edirdilər ki, abstraktlıq prinsipi ilə nümayiş prinsipini bir-birinə müqayisə etsinlər. Yəni, belə deyək, hər hansı bir predmetin abstrakt xassələrini də diqqətdən kənara qaçırmasınlar və eyni zamanda görünən xassələrini də diqqətdən kənarda qoymasınlar. Və buna misal olaraq nəyə göstərə bilərik? Məsələn, qeyri-məntiqi müqayisəyə gəlmə misal göstərək. Gecə daha uzundur, yoxsa ağac? Və yaxud da ki, hikmət daha uzundur, yəni insan hikməti, insan müdür şeyim daha uzundur, yoxsa buğda dənəsi mi? Və yaxud da ki, ən dəyərli olan nədir? Misal üçün, valideynlər mi, yaxşı əməllər mi, məhsulların qiymətləri mi, yoxsa insanın paltarı mı? Yəni, bunlar hamısı, belə deyək, öz növbəsində, yəni qeyri-məntiqi müqayisələrdir. Çünki onların predmetini eyni dərəcədə ölçüyə qoyub, belə deyək, müqayisə eləmək mümkün deyil. Və bunlar hamısı əlbəttə onu göstərir ki, müqayisə həyata keçirmək özü özlüyündə artıq o qədər də asan bir şey deyil. Yəni, müqayisə ediriksə biz nəyisə bir-biri ilə ilk növbədə düzgün müqayisə üsulları və düzgün müqayisə olunan nəsnələr seçməyə nail olmalıyıq ki, müqayisəmizin də nəticəsində əldə olan nəticə bizi qane etsin. Qoşulan oldu, bayaq deyirdi ki, kimlərinsə kodu verilir. Məlim, Hüseyin Oftural, dərsə gecikdim, məlim, indi qoşula bildim. Evdə deyildim. Nazim qoşuldu. Məlim, indi gələcək, Rusu göndərməyiblər, bayaqdan gözləyirəm. Ayda dedi, göndərirəm, indi göndərsin, gələcəklər. Rahidə də, Nazim də. Xəyalə. Yusif. Bu ikisi bəs, onda bunlarda başqa məsələdir, yəqin dərsə özləri qoşulmur həmişə kimi. Kimlər, məlim? Xəyalə, nə Yusif? Xəyalə özü qoşulmur. Yusifin də şeyi, timsində problem var, məlim, indi gözləyirik. Yəni, dediyimiz bundan ibarətdir ki, müqayisə həyata keçirmək, müqayisəni aparmaq demək ilk baxışdan göründüyü qədər o qədər də asan bir məsələ deyilmiş. Və bundan başqa isə biz nə deyə bilərik bu məsələ haqqında? Gəlin, yəni Çində gördük ki, necə yanaşırdılar müqayisə. İndi isə gəlin, antik Yunan fəlsəfəsinə müraciət edək, görək Yunanlar, Yunan filosofları necə yanaşırdılar müqayisə məsələsinə, fəlsəf ideyaların müqayisəsinə və s. Əlbəttə, fəlsəfə tarixinə və Yunan fəlsəfi fikrinin dərinliklərinə bələd olması baxımından yaxşı olar ki, məqsədə uyğun olar ki, biz əlbəttə Aristotelə müraciət edək. Çünki Aristotel özü ilə müqayisədə digər ona qədər yaşanmış fəlsəfi istiqamətlərin, filosofların ideyalarını müqayisə edir. Yəni,
özü ilə o filosofları müqayisə edir, komparativist yanaşır onlara və bu mənada əlbəttə bizim yanaşmamız müstəvisində diqqəti Aristotel tərəfindən həyata keçirilməyə başlanan üsullara ayıraq diqqətimizi və Aristotel özünün metafizika əsərində qeyd edir ki, yəni biz dərhal görə bilirik ki, metafizika əsərində Aristotel belə bir məsələ irəli sürür ki, biz nə isə müqayisə edərkən oxşar və oxşar olmayan nüansları müəyyənləşdirməliyik və bu iki əsas element, yəni oxşar və qeyri-oxşar və yaxud oxşar və oxşar olmayan nüansların tapılması Aristotelin müqayisə metodunun, müqayisə üsulunun belə deyək, bu növrəsini, hüceyrəsini təşkil edir, əsasını yəni təşkil edir və Aristotel oxşar sözü ilə, oxşar termini ilə o şeyləri ifadə edir ki, demək, onlar bir-biri ilə birdən çox oxşar xüsusiyyətlərə malikdirlər və oxşar keyfiyyətləri də həmsinin daşıyırlar. O cümlədən, onlarda baş verən dəyişikliklər də oxşar mahiyyətə malikdir. Yəni, biri tutaq ki, yaşlananda və yaxud biri çürüyəndə, biri xarab olanda, digərində də bu cür keyfiyyət dəyişiklikləri baş verə bilir. Və o cümlədən qeyd edə bilərik ki, Aristotel qeyd edir ki, oxşarlığın daha bir xüsusiyyəti də bundan ibarətdir ki, demək, ona qarşı qoyulan, misal üçün, hansısa bir keyfiyyətə, hansısa bir əşyəyə, hansısa bir xidmətə qarşı qoyulan, yəni onun antonimi də ona oxşar olan, demək, ona oxşar olan maddəyə, ona oxşar olan xüsusiyyətə, ona oxşar olan xassəyə qarşı qoyulan antonimə də uyğun gəlməlidir. Yəni, hətta onların bir-birinə qarşı olan şey, yəni, əgər nə isə müqayisə ediriksə və onları oxşar adlandırırsa, onların həm özləri oxşar olmalıdır. Həm də onların əksikləri, onlara zidd olan nələrsə də öz aralarında oxşarlığa malik olmalıdır. Yəni, Aristotelə qədər heç kim fəlsəfə tarixində bizə məlum olan olduğu qədər ilə müqayisə məsələsinə bu cür dərindən yanaşmayıb. Və Aristotel qeyd edir ki, bütün bunlarla yanaşır. Həmçin lazımdır ki, insanlar da həmin bu oxşarlıqları dərk eləməyə qadir ola bilsinlər. Aristoteldə qeyri-oxşarlıq və yaxud da oxşar olmamaq anlayışı isə fərqlilik, müxtəriflik anlayışları ilə bilavasitə əlaqədədir və Aristotel əlbəttə bu anlayışları heç də bir teorikdə ömrəşdirmir. Aristotel fərqli və yaxud da kiyad terminləri ilə o əşyaları ehtiva edir ki, o əşyaları işarə edir ki, onların formaları, onların və yaxud da ki, materialları və yaxud da onların mahiyyətləri bir-biri ilə demək olar ki, yəni bir və yaxud da ümumiyyətlə heç bir orta xüsusiyyətə malik deyilir. Yəni, onlar arasında bu sözün ən ümumi mənasında eynilik mövcud deyil. Və Aristotel üçün müqayisə metodu, müqayisə proseduru özlüyündə oxşarlığın və yaxud oxşarlıqların və müxtəlifliklərin aşkara çıxarılmasını daşıdığı üçün, bu mənaya malik olduğu üçün gəlin görə Aristotel fərqlilik termini ilə nəyi nəzərdə tutur? Fərqlilik deyəndənlə başa düşür və biz görə bilərik ki, Aristotel yazır ki, fərqlilik ilk növbədə elə şeylərdir ki, elə predmetlərdir ki, onlar bir-biri ilə eynilik təşkil edərkən, bir-biri ilə müəyyən münasibətlərdə bərabər olarkən, yalnız kəmiyyətlərinə görə yox, yəni yalnız saylarına görə yox, həm də görünüşlərinə görə, o cümlədən cinslərinə görə və mahiyyətlərinə görə, bir-birinin uyğunluğuna görə də oxşar olmalıdırlar. Yəni, bir-birinə, belə deyək, bu qədər əgər xüsusiyyəti varsa, demək, bir-birinə bərabərdirlər və yaxud da yaxındırlar. Və hansı əşyaların, hansı predmetlərin ki, cinsi, belə deyək, eynidir, onlar həmsinin bir-birinə, yəni onlara zidd olan şeylər də, onlara qarşı olan şeylər də bir-birinə bərabər olmalıdır. Yəni, bayaq dediyimizin bu daha ətraflı şəkildə Aristotel tərəfindən ifadə olunmasıdır. Yəni, metafizika əsərində bir daha təkrar edirəm ki, bu arədə Aristotel yazır. Və ikinci istiqamət, yəni oxşarlığın müəyyən olunması üçün bizim, demək, həmin o müqayisə etdiyimiz əşyalara qarşı olan əşyaların da və yaxud xüsusiyyətlərə qarşı olan xüsusiyyətlərin də müəyyənləşdirilməsi bu ikinci istiqamət
qədim dünya filosoflarının komparativist metoda münasibətini, müraciətini bizə göstərir və artıq belə deyək, müxtəlif sferalarda insan fəaliyyətinin müxtəlif sahələrində biz görə bilərik ki, filosoflar bunu istifadə etməyə çalışırdılar. Və gec moistlər bu sferanın, bu yəni məntiqin tətbiq olunmasının dairəsini genişləndirirlər, onu etikaya, natur fəlsəfəyə, həmçinin fəlsəfi və dini mifoloji təlimlərin təsnifatlaşdırılmasına, yəni sistemləşdirilməsinə tətbiq edirlər. Aristotelə gəlincə isə biz qeyd edə bilərik ki, Aristoteldə komparativist metodun daha çox bir fənd kimi istifadə olunmasına rast gələ bilirik. Yəni Aristotelin bu fəlsəfəsinin metodologiyası deyil. Yəni Aristotel üçün fəlsəfəni öyrənməyin başlıca üsulu heç də müqayisə deyil. Yəni Aristotel daha çox digər məsələlər haqqında danışır. Varlıq haqqında danışır, nosiologiya haqqında danışır və bu isə sadəcə onun fəlsəfəsinin xırda bir hissəsini təşkil edən məqamdır və bir fənd ona görə biz bunu hesab edə bilərik və görə bilərik ki, Aristotel bu fəndi, bu yanaşmanı, yəni müqayisəli yanaşmanı, komparativist yanaşmanı elmləri təsnifləşdirərkən həyata keçirir və elmlərin sistemdəki yerini məhz bu cür müqayisəli yanaşma ilə müəyyənləşdirməyə cəhd göstərir. Rus filosofu Asmus detallı şəkildə bu məsələyə nəzər salır və deməli, belə bir qənaətə gəlir ki, Aristotel artıq ümumi elmlərin ümumi xüsusiyyətlərini ayırmaqdan başlayaraq, həmçinin göstərir ki, Aristotel müxtəlif filosofların fikir prosedurlarını, yəni onların necə düşünməsinin prosedurları arasında da müqayisəni ortaya çıxarmağa çalışır. Yəni özü ilə məsələn Platonun necə düşünməsinin, yəni düşüncə prosesinin necə olmasını müəyyənləşdirməyə cəhd göstərir və başa düşməyə çalışır ki, elmlər arasında, yəni elmlərin düşünülməsi arasında oxşarlıq və fərqlik nədən ibarət? Yəni misal üçün riyaziyyatla tutaq ki, metafizika arasında fərq nədən ibarətdir? Niyə riyaziyyat tutaq ki, başqa cür nəticələr çıxarır? Riyaziyyatın metodu başqadır, metafizikanın isə metodu başqadır. Və bu mənada qeyd edə bilərik ki, əlbəttə Aristotel məhz bu prinsip əsasında elmlərin bir-birinə münasibətini, onların elmlər sistemindəki yerini və nəhayət iyerarxiyasını, yəni hansının daha yüksək elm olub, hansının daha aşağı elm olduğunu müəyyənləşdirir. Və əgər Aristotelin bu iyerarxiyasına, bu belə deyək, təsnifləşdirilməsinə nəzər sala bilsək, görə bilərik ki, Aristotel ilk növbədə təbiətin ruhu haqqında təlimləri geniş yayılmasını tənqid edir və bununla belə o belə deyək, antik Yunan filosoflarının, birinci antik Yunan filosoflarının, yəni Fales, Anaximander, Anaximen, Eley məktəbi və digər filosofların, Pifagorun və bu kimi filosofların belə deyək, təlimlərini tənqid etməyə cəhd göstərir və bununla nəticəsi kimi o özünün ruh haqqında təlimini formalaşdırır ki, bu da onun ruh haqqında traktatlarında müxtəlif bölmələrdə əksini tapır. Və təxminən oxşar bir prosedur biz Aristotel tərəfindən özü ilə ondan əvvəl yaşanmış metafiziklərin və yaxud da ki, fiziklərin təlimlərinin müqayisəsində də görə bilirik ki, Aristotel özünün fizika təlimini, məntiq təlimini, ritorika təlimini, siyasət təlimini özündən əvvəl yaşamış digər filosofların bu təlimlərinə qarşı qoyur və onları müqayisə etməyə çalışır. Nəhayət, əgər Aristoteli yekunlaşdırıb digər mərhələlərə keçsə alsaq, görə bilərik ki, fəlsəfi tarixi idrakın metodologiyasının strukturunda komparativist mövqeyə, komparativist yanaşmağa, komparativist metoda ən geniş yer ayıran filosoflardan biri kimi məhz Hegeli fərqləndirə bilərik. Əlbəttə ki, biz artıq bilirik, Hegel demək olar dövrün üçün aktual olan və eyni zamanda dövründə zərurət duyulan bir çox məsələləri öz fəlsəfi təlimində işıqlandırır, onlara
nəzər salır və bu mənada demək komparativist metoda istina deyil. Və Hegelin xatırlayışsa belə bir əsəri var, Fəlsəfə tarixinə giriş. Buna sadəcə fəlsəfə tarixi haqqında mühazirələr də deyirlər və yaxud da bəzi mənbələrdə, yəni əsasən dünyada çap edəndə fəlsəfə tarixi kimi çap edirlər bu kitabı. Amma tam adı kitabın doğru adı, yəni fəlsəfə tarixinə girişdir. Bu, Hegelin özünün oxuduğu mühazirələrdən ibarət olan kursdur. Tələbələr tərəfindən ümumiləşdirilib, konspektləşdirilib, çap olunub və Hegel fəlsəfə tarixinə hər tərəfli yanaşmanı tətbiq edirdi. Yəni, sadəcə Aristotel kimi və yaxud da ki, Moistlər kimi sadəcə bir və yaxud da ki, xırda bir neçə tərəfdən yanaşmırdı. Və bu baxımdan biz qeyd edə bilərik ki, Hegel öz nəticələrində bir qayda olaraq daha ətraflı müqayisə adlı bir bölmə fərqləndirir. Yəni, onun kitabında biz görə bilərik ki, belə bir bölmə var, daha ətraflı müqayisə. Bu bölmədə Hegel fəlsəfə tarixinin fəlsəfənin özü ilə müqayisəsini həyata keçirir. Yəni fəlsəfə tarixi ilə fəlsəfənin özü arasında fərqlər nədən ibarətdir? Bu məsələyə Hegelə qədər toxunan və bunu bu qədər dəqiqliklə ifadə edən heç bir filosof olmayıb. Və Hegel əvvəlcə metodoloji arzuluqla hesab edir ki, biz yəni nə etməliyik? İlk növbədə demək, konkret fikirlərlə təbii konkret fikirləri bir-birinə fərqləndirməliyik. Və bundan sonra isə qeyd edir ki, elm bizim dünya haqqında təsəvvürlərimizdən dəfələrlə daha konkret xarakterə malikdir. Ardınca isə Hegel bu fikirdən çıxış eləməklə müxtəlif fəlsəfi sistemləri bir-birlə müqayisə edir və bir neçə məqamlara, bir neçə nəticələrə gəlir, çıxır. Və əgər biz Hegel tərəfindən formalaşdırılan tezisləri qısa şəkildə qiymətləndirsək, nəzərdən keçsək, görə bilərik ki, birinci nəticə belədir. Hegel yazır ki, qədim filosoflar, birinci filosoflar, deməli, onların sistemləri ilk növbədə çox abstraktdır və məhduddur. Və onların daşıdığı ideyalar isə daha sonra yaşayan, daha sonra yaradan filosofların ideyalarından fərqli olaraq əlbəttə o qədər də əhəmiyyətli deyil. Çünki getdiksə antik Yunan fəlsəfəsinə baxanda görə bilirik ki, təlimlər dərinləşə gedir. Məsələn, Falistlə müqayisədə Heraklitin təlimi əlbəttə dəhvələrlə daha zəngindir. Amma Aristotel və Platonla müqayisədə Heraklitin təlimi o qədər də geniş görünmür bizə. Halbuki Falistlə müqayisədə çox geniş bir təlimdir. Çoxlu sayda müxtəlif əsərləri özündə birləşdirən bir təlimdir. Və qeyd edə bilərik ki, burada yəni Hegel bu cür yanaşır və ikinci nəticə isə bundan ibarət ki, o qeyd edir ki, qədim fəlsəfi sistemlərin bir-birinə daha doğrusu, ümumiyyətlə bir-birinə münasibəti yox, ümumiyyətlə onların şərhi məsələsi çox vacib bir məsələ kimi fərqləndirilir Hegel tərəfindən və Hegel vurğuluyor ki, demək biz bütün fəlsəfi məktəbləri, bütün fəlsəfi istiqamətləri tarixi olaraq nəzərdən keçirməliyik. Bu nə deməkdir? Yəni tarixlik burada hansı mənanı özündə daşıyır və Hegel demək istəyir ki, biz qədim filosofları qiymətləndirərkən onları öz dövrünə nəzərən belə deyək, gözdən keçirməliyik. Yəni Hegel bu mənada Aristotellə Fales barəsindəki təlimini təkrarlayır və təsdiqləyir. Aristotel qeyd edirdi ki, yəni Falesə görə hər şeyin əsasında su dayanır. Və Hegelə görə isə Fales yəni Anaximandra məlum olan hər şeyin su haqqında, daha doğrusu Anaximandra məlum olan hər şeyin Aperon haqqında yaranması barədə fikrə malik deyildi. Və buna görə də əlbəttə ki, yəni öz dövrü üçün spesifik olan fikirlərə yararlanaraq hər şeyin sudan yaranması qənaətinə gəlmişdi. Və üçüncü məqam isə bundan ibarətdir ki, Hegelin təlimində Hegel qeyd edir ki, istənilən fəlsəfi sistem öz növbəsində öz dövrünün, öz epoxasının fəlsəfəsidir. Yəni istənilən fəlsəfi sistem özlüyündə yarandığı dövrün mənəvi inkişaf halqası kimi qiymətləndirir.
edilə bilər. Yəni fəlsəfi sistem tutaq ki 19-cu əsrdə 18-ci. Misal üçün rasionalizm və empirizm götürək. 16-17-ci əsrdə formalaşan bu təlimlər 17-ci əsrdə bir daha böyük hissəsi formalaşıb. Yəni empirizmi götürək məsələn. Empirizm təlimi öz dövrünün mənəvi inkişafının bir halqasıdır. Yəni əlbəttə ki empirizmin yarandığı dövrdə təkcə empirizm yox idi. Çoxlu sayda müxtəlif mədəniyyətlər, çoxlu incəsənət nümunələri, çoxlu müxtəlif dini mətnlər və s. var idi və empirizm də onların çərçivəsində və onların müstəvisində, yəni bir halqa kimi formalaşan sfera idi, hissə idi. Yəni Hegelin təlimi bundan ibarətdir ki, heç bir fəlsəfə təlim dərsin əvvəlində dediyimiz kimi öz dövründən kənarda mövcud ola bilməz. Və Hegelin bu 3 əsas nəticəsi, bu 3 əsas qənaəti özlüyündə komparativist yanaşmanın mahiyyətini başa düşmək üçün çox vacibdir. Yəni, məhz bu 3 əsas məqam bir də təkrar edək onları. Yəni, fəlsəfi təlimləri qiymətləndirəndə, yəni ümumiləşdirib deyək, tam hərfin olaraq təkrarlamayaq. Birinci məqamdan ibarət ki, biz fəlsəfi təlimləri qiymətləndirəndə başa düşməliyik ki, əvvəlki fəlsəfi təlimlərin daha bəsit və daha sadə olması tamamilə təbiidir. Çünki həmin dövrdə həmin o təlimlər onlara malik olan, o filosof, onlar yaradan filosoflara malik olan biliklərə əksər etdirirlər. Yəni, bizim yaranın 6-cı əsrində yaşanmış hansısa filosof, 16-cı əsrdə yaşanmış filosofun və yaxud da ki, 21-ci əsrdə yaşanmış filosofun irəli sürdüyü ideyaları bilməyə bilər və biz bu günləri yanaşanda onlara gülə də bilərik. Amma bu, əlbəttə ki, özlüyündə hadisələrin mahiyyətini düzgün anlaya bilməməyimizin göstərisi kimi qiymətlənilə bilər. İkinci məqamından ibarətdir ki, biz fəlsəfi sistemləri müqayisə edərkən onları tarixi nöqtəyə nəzərdən qiymətləndirməyi bacarmalıyıq. Yəni, başa düşməliyik ki, fəlsəfi təlimlər arasında bir rabitə, bir bağ da var. Yəni, heç bir təlim havadan yaranmır. İstənilən biliyin yaranması üçün onun hansısa biliklərə istinad eləməsi lazımdır. Yəni, əgər tutaq ki, Fales birinci filosof sayılır. Falesin dövründə mifologiya və ümumi dünya görüşü mövcud olmasaydı, Fales onlara əsaslanaraq heç vaxt, yəni onlar olmasaydı, əsaslanaraq dünyanı izah edə biləcəyi nəsə olmazdı və dünyanın suyun dünyanın əsasında olması barədə fikir də irəli sürə bilməzdi. Bu Falesin yaşadığı dövrün əsas xüsusiyyətlərindən biri idi. Millət şəhər dövlətində, millət polisində mövcud olan mədəniyyətin tərkib hissəsi idi. Eyni ilə də bugün yaşayan hansısa filosof, yəni heç nədən fikir yarada bilməz. Fikir yaratmaq üçün özünə qədər yaşamış müxtəlif filosofların təlimlərini və yaxud sənin eyni dövrdə yaşayan filosofların təlimlərinə bələd olmaq lazımdır. Ki, ya təkrarlanmayasan, ya inkişaf elətdirəsən o ideyaları və yaxud da ki, tənqid edəsən. Yəni, bu baxımdan əlbəttə ki, bu ikinci məqam da çox vacibdir. Yəni, üçüncü məqam isə dediyimiz kimi, hər bir fəlsəfi təlim, hər bir filosofun yaradıcılığı öz dövrünün, öz epoxasının, belə deyək, mahiyyətini əksər etdirir və öz dövrünün mənəvi inkişafının bir həlqəsini təşkil edir, belə deyək. Və komparativist yanaşmada ümumiyyətlə, biz fərqləndirə biləcəyimiz, yəni komparativ fəlsəfənin inkişafında ayrıca mərhələlərdən birində Rus filosofu Şerbaskoy oynayır. Onun fəlsəfə tarixinə müqayisədə komparativist yanaşması özlüyündə yəni müqayisəli fəlsəfənin inkişafına böyük bir töhfə verir. Və onun Buddizm məntiqi adlanan bir əsəri var. Bu əsərdə demək 19-cu bölmə var, belə adlanır Avropa paralelləri. Və bu bölmədə Şerbaskoy Buddizm təliminin məntiqi ilə Buddizm təlimi ilə Avropa fəlsəfəsinin müxtəlif istiqamətlərini və onların əsasında dayanan məntiqi müqayisə edir. Və müqayisəli belə deyək ki, komparativist yanaşmanı tətbiq edərək o
insanlığın böyük filosofları arasında Nagarjuna'nın da adını fərqləndirməyin vacibliyini qeyd edir Hind filosofunun. O cümlədən də əlavə edir ki, Nagarjuna ilə digər filosofların müqayisəsinin vacibliyi həm də ondan ibarətdir ki, Nagarjuna bütövlükdə Hind fəlsəfəsinin inkişafının bir mərhələsi kimi qiymətləndirilə bilər. Kimsə elə bu salam dedi. Bəli, mən Nazim deyə danışam. Məndə indi həll oldu problem, indi girə bildim. Ərbə demişdi. Bəs Rahidə də gəldi yoxsa? Yox, müəllim hələ göndərməyiblər Rahidəni. Demək, dediyimiz kimi və gəl nəyə davam etdim, ümumiyyətlə yoxlayıq. Tural. Burada. Günel. Günel. Məlim, Günel işlədi, ola bilsin, şey, eşitmədi, indi. Sənəm. Burada. Nur. Burada. Günel. Gülare. Burada. Fatime. Burada. Solmaz. Burada benim. Rahide, Davud. Burada mı? Zehra. Zehra. Burada. Həybə. Günel burada. Burada. Eşdim, Günel eşdim. Buradayım, mənim məndə. Sizə cədvəlləri veriblər artıq? Bəli, göndəriblər. Demək, bizim bugün danışdığımız fənnin seminarı 5-ci gün olacaq. İndi dərs qurtarandan sonra mən mühazirəni göndərəcəm sizə. 5-ci gün fənnin seminarı olacaq. Yəni deyirəm, hazırlaşasınız. Bundan sonra da 2 dərsimiz var bizim. 15 gün olacaq. Bəli, bu neçə saatlıq dərsdir? 90 saatdır, amma 60 saat keçəcək. İndi hələ seminarlarla mühazirələrin nisbəti dəqiqləşməyib. Yəni, böyük ehtimal ki, bir mühazirə, hər həftə bir mühazirə, bir seminar olacaq. Ha, bildim. Bundan sonraki saat dərsimiz var. Fəlsəfə və elmi metodologiyasını keçəcəyik. Bir də genderin fəlsəfə problemləri. Bunlar da bugün olan fənlərdir. Bunların hər ikisi isə 45 saatlıq fənlərdir. Yəni, seminarları 2 həftədən bir olacaq. İndi 3 həftədir. Yəni, ona görə nəzərinizə çatdırım ki, demək, 5-ci gün həmçinin bizim başqa bir seminarımızda genderin fəlsəfə problemlərini olacaq. Bir də elm fəlsəfəsi keçəcəyik sizlə. Onu da seminarı elə 5-ci günə təsadüf edir. Yaxşı, davam edək mövzumuza. 2 seminarımız olacaq, onu da müəllim. 5-ci gün? Hı. Bəli.
Yaxşı, demək, qeyd edə bilərik ki, Şerbaz Qoyun yaradıcılığında Hind fəlsəfəsinin və Nagarjuna'nın rolunun fərqləndirilməsi bizim üçün ümumiyyətlə, belə deyək, Hind fəlsəfəsinin Avropa fəlsəfəsi, dünya fəlsəfəsi ilə müqayisəsinin həyata keçirilməsi baxımından fərqli bir əhəmiyyətə malik olması ilə vacibdir. Və qeyd edə bilərik ki, müqayisənin həyata keçirilməsi ilk növbədə oxşarlıq və fərqlilik məqamlarının ortaya çıxarılmasına bağlıdır. Məsələn, Nagarjuna və Vedanta baxışlarının bir-birinə qarşı qoyulması onu göstərir ki, biz burada onların tam şəkildə demək olar ki, yəni oxşarlığını və yaxud da ki, hətta eyniliyini fərqləndirə bilərik və bu o cümlədən bizə Avropa fəlsəfəsi ilə məsələn Nagarjuna ilə Zenon fəlsəfəsinin fərqliklərinin və ortaq xüsusiyyətlərinin ortaya çıxarılması baxımından maraq doğura bilər. Ardınca qeyd edə bilər ki, Şerbaz Qoy özünün müqayisə termininin mənasını izah edir və göstərir ki, biz Nagarjuna'nın nihilist, rasionalist, panteist və yaxud da ki, realist kimi qiymətləndirilməsi zamanı onu müqayisə etdiyimiz şəxsə də diqqət ayırmalıyıq. Və oxşarlıq məqamları, oxşarlıq nöqtələri özlüyündə Nagarjuna ilə bir sıra Avropa fəlsəfəsinin nümayəndələri arasında tapıla bilər və burada əsas məsələ bizim bu müqayisə ilə hansı məqsədə nail olmaq istəyimizdir. Yəni, biz bu müqayisəni nəyə görə aparırıq? Onun nəticəsində hansı məqsədə nail olmaq kimi bir fikrimiz var. Və nəhayət biz, belə deyək, qədim dövrün görkəmli filosoflarının müqayisəsini ümumi şəkildə həyata keçirdik və komparativist nöqtəyi nəzərdən buna yanaşdıq. Və qeyd edə bilərik ki, özlüyündə, yəni belə deyək, fəlsəfi komparativistikanın tamamilə tarixi fəlsəfi idrakə bərabər tutulması və yaxud komparativist yanaşmanın bütövlükdə komparativist fəlsəfəyə bərabər tutulması bayaq qeyd etdiyimiz kimi o qədər də doğru deyil. Və belə bir fakt var ki, komparativist yanaşma və yaxud da ki, onun rüşeymləri prinsip etibarilə bir çox fəlsəfi tarixi tədqiqatlarda rast gələ bilər, həm keçmişdə, həm də müasirlikdə. Məsələn, qədim xan dövründə, qədim Hind fəlsəfəsində, Aristotelin topiklərində və digər bir sıra mətnlərdə buna rast gələ bilərik və səma haqqında məsələn əsərində biz Anaxagorla Empedoklun baxışlarının bir-birinə qarşı qoymasını müqayisə edə bilərik. Və yaxud da ki, Aristotel öz topiklərində bir qayda olaraq Sokrata qədərki filosofların əsərlərini Sokratı və Platonu qiymətləndirdiyi prinsipləri şərh edir. Onları göstərir ki, bunlar hansı prinsiplərdir və bütövlükdə isə Aristotel fəlsəfəsini əlbəttə biz yalnız komparativist fəlsəfədən ibarət olan hansısa bir təlim kimi nəzərdən keçirə bilmərik. Və komparativist fəlsəfənin formalaşması, yəni müqayisəli fəlsəfənin formalaşması özlüyündə fəlsəfənin ayrıca bir tədqiqat sahəsi kimi, yəni fəlsəfənin ayrıca bir bölməsi kimi qiymətləndirilə bilər və bu proses, yəni bu fəlsəfənin, bu cür fəlsəfənin, müqayisəli fəlsəfənin formalaşması uzun bir tarixi prosesdir və bir çox tarixi mərhələlərdən keçibdir. Qədim dövrdə onun əsası qoyulmasından başlayaraq 30-40-cı illərdə, ötən əsrin 30-40-cı illərdə onun institutlaşmasına qədər rəsmiləşməsinə qədər çox uzun bir yol keçibdir və artıq belə deyək, komparativistikanın institutlaşmış fəlsəfəsinin nümayəndələrindən biri olan Hind filosofu Patanjali Raju da özünün müqayisəli fəlsəfəyə giriş əsərində ki, bu əsəri 1962-ci ildə yazıb, belə bir məqama toxunurdu ki, müqayisəli fəlsəfə yeni elmdir və bu elm müxtəlif fəlsəfi ənənələr arasındakı əlaqələrin yaranması ilə və yaxud da ki, əlaqələrin müəyyənləşməsi ilə yarana bildi. Və hal-hazırda Qərb və Şərq özlüyündə, belə deyək, çoxlu sayda müxtəlif əlaqələrə malikdirlər və bu əlaqələrin miqyası getdikcə böyüyür. Bu baxımdan deyə bilərik ki, Şərq qərbi, qərb isə şərq anlamağa cəhd göstərir, yəni bunu Patanjali Raju yazır və qeyd edir ki, artıq intellektual olaraq da Qərb və Şərqin bir-birini tanıması vacib məqamlardan biri kimi fərqləndirilə bilər. Və bu məsələnin daha bir
daha bir dəqiq analizini başa düşməmişsin. Dünya fəlsəfəsində institutlaşmış müqayisələr tarixinə də nəzər salmamız malikdir və bu baxımdan Martin Stepanyansın baxışları xüsusilə maraq doğurur ki, o bu mənada Şərqin din fəlsəfəsi ilə Qərbin elmi fəlsəfəsi arasındakı fərqləri göstərməyə diqqət ayırır və özünün elmi cəmiyyəti olan Şərq-Qərb fəlsəfələrin diyaloqu adlandırdığı cəmiyyətdə o bu cəmiyyətin 4-cü konfransında belə bir məsələyə toxunur ki, mədəniyyət və müasirlik keçmişin nüfuzu. Və bu belə deyək, müqayisədə o belə bir məqama toxunur ki, Qərb və Şərqin mədəniyyətinin arasındakı əlaqələri tapmadan onların arasında fəlsəfi oxşarlıqların və fərqliklərin aşkara çıxarılması çətin məsələdir. O cümlədən biz qeyd edə bilərik ki, Şərq və Qərb arasında elmi konfransların keçirilməsi 1939-cu ildə etibarən başlayır. 1951-ci ildə isə Charles Murs tərəfindən həyata keçirilən Hawaii Universitetinin fəlsəfə kafedrasının rəhbəri Charles Murs tərəfindən həyata keçirilən Rüblük jurnal yaradılır. Bu Rüblük jurnala belə bir ad verilir ki, Şərq və Qərbin fəlsəfəsi və bunun da nəticəsində iki əsas mərkəz yaranır müqayisəli fəlsəfə üçün. Bunlardan birincisi ABŞ olur, digər isə Hindistan olur. Və fəlsəfi komparativistika əlbəttə bu məndə institutlaşmış xüsusən komparativist fəlsəfə o qədər də böyük bir tarixə malik deyil. Onun formalaşması çox uzun bir mərhələni əhatə edir. Bəli, amma özünün tarixi o qədər də böyük sayılmaz və o yəni onun köklərini biz qədim dövrdən etibarən müxtəlif tarixi və mədəni tədqiqatların rüşeymlərində axtarıb tapa bilərik. Komparativist fəlsəfənin biz əsaslarını artıq dediyimiz kimi Aristoteldə görə bilirik və Aristotel sosiomədəni, tarixi və fəlsəfi müqayisəli prosesləri həyata keçirərkən, sintez edərkən bu metoddan istifadə edir. Həmçinin esse vasitəsilə də adətən biz esselərdə görə bilirik ki, müxtəlif bu cür müqayisəli yanaşmalar həyata keçirilir. Məsələn, Plutarx özünün antik dünya üzərindən bioqrafiyasını məsələn Solomona və Publikola, Demosfena və Sorona və digərlərinə nəzərən həyata keçirir. Yəni özünün digər şəxslərlə müqayisə edərək öz mahiyyətini ortaya çıxarmağa çalışır və Plutarx öz bu cür qarşı qoymalarında, bu cür müqayisələrində öz xarakterinin açılması üçün çox uğurlu addımlar atır bu müqayisə həyata keçirərkən və müqayisə etdiyi şəxsiyyətlərə elə bir yöndən yanaşır ki, o şəxsiyyətlərə yanaşması onun özünün kim olduğunu belə deyək, ortaya çıxara bilir və xüsusən Plutarxın yaradılığını biz görə bilərik ki, həm Hind himnosofistləri haqqında, o cümlədən Makedoniya İskəndərin Hindistana səfəri haqqında bir çox maraqlı məqamlara rast gəlmək və bunların Plutarxla müqayisəsini başa düşmək mümkündür. Və əgər Diogen Laertinin, xüsusən biz bilirik ki, antik fəlsəfə haqqında, mən bildiyim qədərlə siz ayrıca da keçmişsiniz antik fəlsəfəni və antik fəlsəfə tarixi haqqında bizim əldə elədiyimiz məlumatların çox böyük əksəriyyəti Diogen Laertinin yaradıcılığından bizim dövrümüzə qədər gəlib çatdı. Məhz onun sayəsində biz antik filosofların həyatları haqqında, əsərləri haqqında bir çox maraqlı fikirlərə yiyələnə bilmişik və antik fəlsəfənin yəqin ki, ilk tarixçisi məhz Diogen Laertini hesab eləmək olar. Yeri gəlmişkən, bu sinoplu Diogen deyil, yəni o çəlləkdə yaşayan, əba ilə gəzən kinik deyil, yəni bu başqa bir şəxs, həmin o Diogen deyil. O Diogen sinopludur, bu isə Diogen Laertidir, Laert şəhərindəndir və yəni o fəlsəfə tarixçisi kimi qiymətləndirə bilərik onu. Və ümumiyyətlə, antik fəlsəfən dediyimiz kimi ilk tarixçisi olaraq da onu fərqləndirməyimiz mümkündür. Deyə bilərik ki, o gələcək fəlsəfə tarixi komparativistikanın konturlarını, sərhədlərini çox maraqlı şəkildə, düzgün şəkildə müəyyənləşdirir. Düzdür, onun məşhur traktatında Rus filosofu Losev qeyd edir ki, sistematik şəkildə antik fəlsəfənin qiymətləndirilməsi həyata keçirilmir. Bir çox hallarda hətta misal üçün, hansısa fəlsəfi tezlərin tənqidi belə yoxdur. Sadəcə olaraq, o ümumi mədəni, ümumi həyat
Avasern yazır filosoflar hakkında. Yeri gelmiş, yani bu kitabı tövsiye ederim ki Azərbaycan dilinə tərcümə olunub, amma Rus Türk dilində bu kitabı tapmaq mümkündür. Çox asan dili var. Yəni antik Yunan filosofları haqqında çox maraqlı, çox belə deyək, hətta əyləncəli hadisələr var. Onların həyatı müxtəlif gülməli faktlar üzərindən, onların başına, yəni hadisələr üzərindən izah olunur və onların baxışları da elə bu formada belə deyək göstərilir. Və Diogen Laertes o cümlədən birinci kitabına girişdə belə bir sözlərlə başlayır ki, fəlsəfə ilə məşğul olmaq bir çoxlarının təxmin elədiyi kimi ilk növbədə varvarlar tərəfindən başlanılıbdır. Yəni ilk dəfə olaraq farslarda maqlar, babillər və asturyalılar, haldeylər, hindistanlılar, himnosofistlər, ketlər və qallar, yəni druidlər və semnofeylər ilk dəfə onlar fəlsəfə ilə məşğul olmağa başlayıblar. Yəni bir çox şəxslərin güman etdiyinin əksi olaraq Yunan fəlsəfəsini fəlsəfənin əsası, yəni fəlsəfənin ilk başlanğıcı saymır. Qeyd edir ki, Yunanlardan əvvəl bir çox xalqlar, bir çox millətlər varvarlar. Düz onları Yunanistanda varvar adlandırırlar. Dördə varvar sözü başqa mənanı daşıyır. Yəni bugünkündən fərq olaraq. Və bu mənada, yəni onları daha əvvəl fəlsəfə ilə məşğul olduğunu da vurğulayır. Və əlbəttə ki, bu elin və qeyri-elin fəlsəfəsinin müqayisəsi Diogen Laertes tərəfindən onun belə deyək, dağımlı şəkildə, sistematik şəkildə bu cür filosofların ideyalarının sistematik müqayisəsini həyata keçirməsi baxımından fərqləndirilmir. Amma buna baxmayaraq, onun tərəfindən həyata keçirilən müqayisə bizə şərait yaradır ki, qədim dövr fəlsəfəsi haqqında çox ətraflı məlumatlar əldə etməyə nail ola bilək. İntibah dövründə, xüsusən də yeni dövrdə daha tez-tez müqayisəli analiz metodundan kulturologiyada, yəni mədəniyyətşünaslıqda və tarixşünaslıqda istifadə olunduğunu görə bilirik biz. Və məlum məsələdir ki, məsələn, Leibnizdə biz Çinlilərin İbn Rüşdün və İbn Sinanın, Zərdüştün və digərlərinin teologiyası haqqında tez-tez müxtəlif fikirlərə rast gələ bilirik və Leibniz artıq ümumi fəlsəfi sistem çərçivəsində özünün yəni 3 səviyyədə komparativistikanı həyata keçir. İlk növbədə Avropa və Şərq mütəfəkkirlərinin baxışlarını bir-birlə müqayisə edir. Daha sonra yeni dövr filosoflarının baxışları ilə özünə qədər yaşamış filosofların və qədim filosofların fikirlərini müqayisə edir və nəhayət öz baxışları ilə özünün müasiri olduğu filosofların dialoqunu həyata keçirir, onların fikirləri arasında oxşar və fərqli cəhətləri tapmağa cəhd göstərir. Və burada maraqlı bir tarixi fəlsəfi komparativistika üçün vacib fikri də qeyd eləmək lazımdır ki, Leibniz belə bir fikrə gəlir ki, fəlsəfə bütövlükdə köhnəni öz üzərindən atmalı deyil, əksinə köhnə dövrlərdə buraxılan səhvləri düzəltməlidir və yaxşı olan hər şeyi saxlamalı, mənfi olan hər şeydən isə çalışmalıdır ki, düzgün şəkildə yəni onları kənara ata bilsin tənqidi olaraq. Yaxşı olanları isə əsla, yəni yaxşı olanlardan tam imtina eləməsi düzgün olmaz. Və 18-ci əsrdə artıq intibah dövrü kimi, daha doğrusu marifləndirmə dövrü kimi xarakterizə olunan 18-ci əsrdə də biz görə bilərik ki, şərqə dair maraq daha da artır və xüsusən də Montesquieu-nun Fars məktubları misal üçün çox maraq doğurur Avropada və Levay'nin Konfutsi Sokratın Çinin Sokratı kimi adlanan bir əsəri var ki, bu əsər də çox maraqlı əsərdir və bu əsərdə o Çin fəlsəfəsinin Yunan fəlsəfəsindən üstün olması haqqında hətta fikir irəli sürür və İngiliz romantisi esseisti Holtzmidt isə belə deyək, mədəniyyətlərin maraqlı müqayisəsini həyata keçirir. Çin mədəniyyəti ilə Avropa mədəniyyətini müqayisə edir və özünün məşhur Qərbi Şərq divanında isə bu məsələləri Höte onların elementlərini müqayisə eləməklə həyata keçirir və Höte öz növbəsində Avropalıların şərqlə tanışlığının, xüsusən də Hindistanla tanışlığının vacibliyini vurğuluyur və deyir ki, Hindistanın dini haqqında, fəlsəfəsi haqqında Avropalılara çox az şey məlumdur və bu səhvi düzəltmək lazımdır. O xüsusən bədii əsərlərin müqayisəsinə də toxunur və bildirir ki, bu istiqamətlərin bədii tərəflərində müqayisəsi xüsusən vacib məqamlardan birini təşkil edir. Hegel haqqında danışdıq, əlbəttə Hegel təkcə
özünün fəlsəfə tarixinə girişində yox, din fəlsəfəsində də və digər əsərlərində də ümumiyyətlə toxunur bu məsələlərə müqayisəli təhlil üzərindən. Schelling'in yaradıcılığında isə Hind, Misir və Yunan mifologiyalarının müqayisəsinə rast gəlinir. O, həmçinin onlar arasında bəzi oxşarlıqların olduğunu vurğulayır və özünün Münhen mühazirələrində fəlsəfə tarixinə dair o, özündən əvvəlki fəlsəfi sistemləri müqayisə edir və Spinoza, Leibniz, Wolf'un fəlsəfi sistemlərinə nəzər salır. Bu baxımdan əlbəttə ki, Schelling'in mühakimələri bizim üçün Fransa, İngiltərə və Almanya fəlsəfəsinə münasibətdə xüsusən maraq doğurur və onun milli fəlsəfələrin qarşılıqlı əlaqəsi haqqında fikri də o cümlədən maraqlıdır. Schopenhauer da aydın məsələdir, Hind fəlsəfəsinə geniş şəkildə diqqət ayırırdı. Yəni, baxımdan deyə bilərik ki, komparativist fəlsəfənin keçdiyi uzun yol onu göstərir ki, bu fəlsəfəyə, bu yanaşmaya uzun müddət maraq olub və qeyd eləmək lazımdır ki, sonda iki məqama diqqət ayırmalıyıq. Bunlardan birincisi ondan ibarətdir ki, komparativist fəlsəfənin belə deyək, hal-hazırki vəziyyətini Razonun komparativist fəlsəfəyə giriş əsərində görmək mümkündür. Bu əsərdə o yazır ki, fəlsəfi ənənələrə onların predmetinə toxunarkən bizim əsas yanaşmalarımızdan biri hələlik işlək olan tənqidi metodların formalaşmasıdır və bununla belə o qeyd edir ki, biz ontoloji və qnosioloji əsasları komparativist fəlsəfədə hələ ki tam düzgün şəkildə tətbiq edə bilmirik və bizim üçün alətlər kompleksini genişləndirmək daha vacib məqamdır hal-hazırda. Və ikinci məqam isə bundan ibarətdir ki, bizim diqqət etməyimiz zəruri olan məqamlardan biri də demək, ABŞ-da Hawaii Universitetində hal-hazırda Böyük Komparativist Fəlsəfə jurnalı çap olunur ki, son illərdə bu jurnalda daha çox belə deyək də, müasir dövrdə dəbdə olan filosofların, məsələn, Derrida'nın, Heidegger'in, digər filosoflarla, bəli, digər mövcud filosoflarla müqayisəsi həyata keçirilir və bu baxımdan da deyə bilərik ki, yəni müasir komparativist fəlsəfəni tənqid eləmək də lazımdır. Dərsimiz bu qədər. Məmsə, dərsimiz qutardı. Məmsiz bizi qruplara əlavə eləmişsiniz, yoxsa bir qrup olacaq? Necə yəni? Çünki Rahidə bayaqdan, məsələn, qoşulub, prostu mən yığa bilmədim, zəng eləyə bilmədim. O da deyir ki, məndə qrup görsənmir. Ola bilməz elə bir şey. Məndə də qrup görsənmirdi. Gülnur zəng elədi mənə də. Qrup deyil, axı, indi başqa cürdür. İndi bütöv qrupdur, misal üçün, 129F. Orada bütün fənlər bir qrupun içindədir, əvvəl kimi deyil yəni. Burada 128F var mənim dənə. Bəli, bəli. Bir dənə onun içində olur. Onun üzərində buranda mənim 6 dənə gizli kanal yazılır. Bəli, orada bəli. Sistemimizə girə bilər. Hə, bildim. Bəli, doğru. Ki, çox sağ olun, mənim. Sağ olun onda, mənim. Bundan sonraki dərs görüşək.